Salam, əziz izləyicilər. Bugünkü Libraf'ın qonağı tanınmış Azərbaycanlı alpinist Sirxan Məmmədovdur. Təşəkkür edirəm Sirxan bəy, dəvətimizi qəbul edib gəldiyiniz üçün çox sağ olun. Bugün biz Sirxan bəylə bir mövzu haqqında müzakirə aparacağıq. Deməli, mən Sirxan bəylə tanış olduqdan sonra sosial şəbəkə üzərindən çox maraqlı bir şey diqqətimi çəkdi ki, Sirxan bəy dağlara müxtəlif, yəni onlarla zirvələri fəth eləyib və bunlar çox yüksək zirvələrdir, 5000, 7000 və mən fikir verdim ki, orada həm əlində bir kitab olur və o kitabla deyək zirvələrdə fotolar paylaşırdı. O haqqda qısa bir müzakirə aparmaq istəyirik. Sirxan bəy, mən əsas sualım ona ibarətdir ki, siz deyək zirvələrə qalxarkən, dağışına məşğul olarkən 20 ilə yaxındır bu sahədə təcrübəniz var. Təbii ki, burada fiziki hazırlıq önəmlidir, təcrübə önəmlidir. Bir də burada psixoloji hazırlıq nə dərəcədə əhəmiyyətlidir? Biz deməli biz getdiyimiz dağlara öncə biz həmişə hazırlaşırıq, hansı bir dağa gedirik və dağa gedəcəyimiz dağın hansı rotasından, hansı marşrutla biz gedəcəyimiz onu həmişə oxuyuruq, öyrənirik. Və ondan əlavə biz texniki, həm fiziki, həm texniki cəhətdən hazırlaşmağımız və biz həm də psixoloji bir hazırlıq keçiririk. Onda biz dağa getdikdə dağda həmişə müəyyən bir təhlükələrə rast gəlirik. Müəyyən bir hansı bir bədbəxt hadisələr olur və biz həmişə olur ki, belə bir bizdə müəyyən ekspedisiya olur, məsələn 30 günlük, 40 günlük ekspedisiya olur və müəyyən bir qrupla, xırda bir qrup olur, 3-4 nəfəri bir qrupla biz bağlı bir şey, şərhətdə yaşayırıq və burada çox psixologiya burada çox önəmli olur ki, biz bir-birimizə münasibət yaradaq. Məsələn, müəyyən bir çadırda olursam, məsələn, 10 günlərdə eyni adamlarla, məsələn, 3 nəfərlə, 2 nəfərlə 10 günlərdə eyni çadırda olursan və bu adamla həmişə uzun yollar gedirsən və burada psixoloji çox hazırlıq lazımdır ki, sınmayasan. Yəni məsələn, sən ola bilər fiziki cəhətdən, texniki cəhətdən hazır ola bilərsən hansısa bir dağa getməyə, amma psixoloji cəhətdən hazır olmaya bilərsən və insan burada sına bilər. Onun üçün biz öncədən biz özümüzü belə bir psixoloji cəhətlərdən hazırlaşırıq. Aydındır. İndi bu alpinizmlə bağlı Azərbaycan dilində, ümumiyyətlə ki, xarici dillər hər halda bir kitablar mı deyək, materiallar yəqin ki var. Ümumiyyətlə gənc alpinistlərə bu sahənə yeni, tutaq həvəskar xüsusən məşğul olmaq istəyən insanlar var. İndi siz bu sahənin peşəkarısınız. Mən sosial şəbəkələrdə görürəm ki, kimsə həvəslənir dağa çıxmağa, amma çox vaxt görürük ki, bu hazırlıqsız olmaq faciələrlə deyək, nəticələnir. Sizin üçün gənc alpinistlərə, bu sahəyə maraq göstərən insanlara əsasən tövsiyə edərdiniz? Məsələn, indi bu dəqiqə əvvəl Azərbaycanda belə bir yeni tendensiya yaranır və insanlar dağlara çıxır, təbiətə üz tutublar. Bəzilər məsələn adi hikingə, bir günlük səfərlər edir, bəzilər məsələn daha böyük dağlara, zirvələrə çıxmağa başlayıblar. 5000-lik, 4000-lik zirvələrə çıxırlar və bunlar hazırlıq müəyyən bir kurslar keçməlidirlər, hazırlaşmalıdırlar. Məsələn, Azərbaycan ilə bizdə bu dəqiqə ədəbiyyat çox azdır. Əsas biz rus və ingilis dilli ədəbiyyatlardan istifadə olunur və yaxud da bu elektron variantı olan kitablardan alsınlar, oxusunlar və ona görə dağa getdikcə dağda risklər var, müəyyən risklər var və ona görə hazırlaşmaq lazımdır. Yəni belə kör-körənə dağa getmək olmaz. Bir də Sirxan bəy, siz ki, yəni bizim dilimizdə materiallar azdır. Bəs ümumiyyətlə sizin bayaq ki mən girişdə dediyim kimi kitab oxumaqla bağlı bu dağda necə? Yəni məsəl üçün tutaq ki biz adətən evdə otururuq, kresloda, divanda rahat oturub kitab oxuyuruq. Bu dağda kitab oxumağın, mütaliə eləməyin zövqü necədir? Yəni bu necə olur? Yəni siz özünüzdən kitab aparırsınız, vaxt tapırsınız onu oxumağa? Dağda kitab oxumaq çox gözəldir. Düzdür, məsələn, yayda bu daha rahatdır. Məsələn, yayda bir günəş altında bir hansısa bir yaxşı bir yerdə oturursan kitab oxusan daha rahat. Məsələn, qış aylarında böyük zirvələrdə bu çətinlik olur. Məsələn, indi çox insanlar elektron kitab xoşlayırlar aparmaq özləri ilə. Elektron kitablar oxuyurlar. Mən xoşlayıram bu əsl kitabı. Yəni əsl kitabı oxumaq, vərəqləmək, məsələn, şəkillərinə baxmaq. Məsələn, dağda böyük dağlara gedəndə olur ki, məsələn, olur ki, günlərlə hava şəraiti çox pis olur, yağış olur, qar olur və olur ki, sən günlərlə çadırın içindən çölə çıxa bilmirsən. Yəni otursan çadırda heç bir əyləncə yoxdur. Ona görə sən kitab oxuyursan, mütaliə edirsən və kitab oxuyanda da mütləq biz oxuduğumuz kitablar bizə ruhlandırır. Məsələn, hansısa bir ruhlandırıcı kitabı, sevdiyimiz kitabdır ya sevdiyimiz müəllimin kitablarını götürürük, onu oxuyuruq. Ona görə ki, məsələn, orada dediyim kimi biz böyük ekspedisiyalarda orada qapalı olur. Yəni olur ki, 3 nəfər, 2 nəfər olursan, hansı bir dağda, hansı bir yüksəlsə 3000-də, 5000-də oturmuşsan, heç kəs yoxdur. Hava şəraiti pisdir, çadırdan heç sonra çıxa bilmirsən. Yemək halın yoxdur, yemək bişirməyə keyfin olmur. Yeganə çıxış yolu bizə kitab məsələn, kitab oxuyursan. Yəni kitabla elə isə söhbət etsən, müəyyən bir o kitabdakı hadisələri, ola məsələn, elə kitablar olur ki,
O kitabda sən özünü tapırsan. Yəni o qəhrəmanı elə baxsan ki, sənə oxşayır. Məsələn, o zər sən başda onun getdiyi yolu getməyə, onunla bərabər olmağa və bu bizə kömək edir. Siz qeyd elədiniz ki, bu kitab aparırıq və günlərlə orada qalanda sizə bir növ həm söhbət olur da, bir dost olur. Bəs ümumiyyətlə olur mu ki, o ekspedisiyadakı yoldaşlardan və ya da ki, ola bilər ki, qonaqlardan kimsə ilk dəfə qalxan adamlar sizə belə qəribə baxsın ki, bu cəmaət yemək götürəndə, nə bilim özündən hər hansısa bir ekipman götürəndə siz özünüzdən kitab götürürsünüz. Buna belə bir fərqli baxanlar olur mu? Yox, məsəl hamı dağda hamı kitab oxuyur. Yəni o çok dağda ünsiyyət edirsə, məsəl hamı kitab oxumağa. Yəni bəzi elektron kitab oxuyur, bəzi audio kitablar oxuyur, bəzi adi kitablar. Yəni dağda hamı görsən, hamı oxuyur. Yəni girəsə məsəl ola bilər ekspedisiyalar, böyük ekspedisiyalar, beynəlxalq ekspedisiyalar olanda orada böyük bir mətbəx olur, yeməkxana olur və asudə vaxtına gəlsən yeməkxanaya görsən hamı oturub kitab oxuyur. Məsəl hava isti olanda çöldə oxuyurlar, günəş altında oxuyurlar. Şeydəsə belə oxuyurlar və hamı müzakirə edir. Oxuduğu kitabı hamı müzakirə edir. Məsələn, gəlir, baxır, kim nə kitab oxuyur, nə üçün bu kitab oxuyur. Yəni burada dağlarda həmişə bu kitabları müzakirəsi gedir. Məsələn, adam elə gəlməsi dağdır, sən hazır təbiətdəsən, yox. Məsələn, orada da kitab oxuyan çoxdur. Məsələn, çox şeydir. Kitablar oxuyurlar, kitabları müzakirə edirlər, kitabları hədiyyə edirlər. Məsələn, Qırğızıstanda orada beynəlxalq düşərgə var. Biz getdiyimiz 7 minliklərdə orada 2013-cü ilə biz mənim dostum var Firuz, onun Firuzla biz getmişdik. Həmin böyük bir 7 minlik zirvəyə. Orada bir həftə yaxın hava pis oldu. Bir həftənin ərzində biz orada kitabxana var. Kitabxanada nə qədər kitab var idi. Kitabların hamısını oxumuşdu da çadırımıza bir dənə bir şəkil çəkmişdik. Deməli çadırda kimizdir və çadırın içərisi bütün kitab dörd tərəf kitab idi. Və biz bir həftənin ərzində kitabxanada nə qədər kitab var idi. Çox əsərdən qalmış qədər kitablar idi. Hamısını oxuyub qurtardıq. Çox maraqlı, çox maraqlı. Sözlərin zirvələrdə də kitab oxuyanlar var. Sirxan bəy, onsa mən belə deyim də, gənc alpinistlərə olan tövsiyədən birisi əslində bəlkə də kitab götürmək ola bilər. Yəni özlərindən zirvəyə qalxarkən kitab götürsünlər. Amma o şey diqqətimi çəkdi ki, deməli öz dilimizdə sırf alpinizmlə, dağçılıqla bağlı biraz materiallar tapmaq çətindir. Yəni daha çox internet vasitələrindən o materialları əldə edirsiniz. Ümumiyyətlə bəs sizin nə vaxtsa indi bu artıq 20 ilə yaxındır bu işlə məşğulsunuz, yəni təcrübəniz var. Sırf bu alpinizm ilə bağlı, bu dağcılıq təcrübələrinizlə bağlı kitab yazmaq fikriniz var mı? Kitab yazmaq yox, məsələn mənim bizə belə fikir əmələ gəlmişdi bu keçən ildə bu çəkə eləmək, bu bizə tədris materialları üçün məsələn hansısa bir kitabları götürüb tərcümə eləmək, Azərbaycanda tərcümə eləmək və onu nəşr etdirmək. Məsələn biz bunu üzərində işləyirik. Məsələn mənim bir kitabları seçmişik, hansı ədəbiyyatlar biz seçmişik. Burada əsas texniki kitabları seçmişik. Onlar üçün daha çoxlara texniki ləvazimatlar lazım olduğuna görə texniki kitabları biz seçmişik. Bir neçə nəsini seçmişik. Bu Qaraçukunla bağlı, dırmanışla bağlı kitablar seçilib. Ayağını vəsaitlərdir. İndi yəqin ki, bu yaxınlarda olar tərcümə olunub qutaracaq onu və çapa verəcəyik. Çox qəşəng. Allah. Səlam edirik ki, yəni elə ki günlərlə davamlı kitab oxumusunuz. Ümumiyyətlə bu müddət ərzində sizin ən çox sevdiyiniz, yadınızda qalan, bəyəndiyiniz 3 əsər açıqlaya bilərsinizmi? Ən çox deməli mən son vaxtlar bu Paulo Coelho-nun kitablarını oxuyuram. Onların içində ən çox sevdiyim bu Kimyagərdir. Kimyagəri mən arzu edirəm, 3 dildə oxumuşam. Türk, Azərbaycan və Rus dilində oxumuşam. Sonra bu Krem Vasqajen kitabıdır. Bu əfsanəvi alpinistdir. Bir də bu Messnerin Xristalli Qarizon kitabıdır. Bu çox maraqlı bir kitabdır. Onun həyatı haqqında, bu keçdiyi fikirlər haqqında çox maraqlı bir kitablardır. Sirxan bəy, təşəkkür edirəm bu qəşəng söhbət üçün, vaxt ayırdığımız üçün. Sonda nəsə demək istədiyiniz söz varsa, onu deyin və sizin çox vaxtınızı almayaq. Dəvətə görə çox sağ olun, çox xoş oldu. İnsan kitab oxuduqca, yəni kitab oxumalıdır və oxuduqca insan artır, böyüyür. Həmişə oxumaq lazımdır. Məsələn, indi bu son zamanlar biraz bu şey azalmışdan sonra indi baxıram ki, indiki gənclər daha çox kitablara maraq artıb. Oxumaq lazımdır həmişə. Həm xarici ədəbiyyat, həm yerli ədəbiyyatı oxumaq lazımdır. Təşəkkürlər. Çox sağ olun dəyərli izləyicilər. Bugünkü qonağımız, bir daha deyim, Azərbaycanın tanınmış alpinisti Sirxan Məmmədov idi. Növbəti videolarda, növbəti müsahibələrdə görüşmək ümidi ilə hələlik.